məsələn, deyir, əkdiyini biçərsən. Gömrük Komitəsi cəmaət bir məhsul gətirəndə özünə bir parfüm alır, nə bilim, sırğa alır, saat alır. Onun qiymətinə baxır, deyir, yox, nə danışsan, Azərbaycan bazarında bunun qiyməti belədir. Qardaş, bu yazıq, bu bədbaxt onu zaten o qiyməti alır. Zavoddan avtomobil alır insanlar, zavodun məhsulunun istehsalını göstərir qiymətini. Bizimkilərdə, bizim Gömrük Komitəsi onu bazara baxır, hansısa, nə bilim, alver eləyən bir şəxsin qoyduğu qiymətlə müqayisə edir. Amma indi də məlum olur ki, binanın tikintisi üzrə bəzi müqavilələrdə işin qiymətini artırıblarmış. Çox maraqlıdır, yəni gömrük əməkdaşlarının heç bunu gözləmək olmaz yəqin ki. Mühasibat uçotu sistemində də problemlər aşkarlanıb. Ən həssas məqamdır mühasibat uçotu. Belə ki, məlumatlar proqram təminatına tam daxil edilməyib. Aktivlərin inventarizasiyası vaxtında aparılmayıb. Həmçinin komitənin bəzi hesablarında olan vəsaitlərin hərəkəti maliyyə sənədlərində əks etdirilməyib. Bundan əlavə 746 min manat məbləğində gələcək dövrlərə aid xərclər düzgün uçota alınmayıb. Ümumiyyətlə, bu hesabatda və digər məqamlar da var, vaxtınızı almaq istəmirəm. Hesablama Palatasına təşəkkür düşür. Gömrük Komitəsinin fəaliyyətində hansı ki, vətəndaşdan, ölkəyə daxil olan vətəndaşdan, idxal eləyən, ixrac eləyən vətəndaşdan ədalət, qanun, qayda bəyan eləmək tələb edir. Amma özlərinin fəaliyyətinə bax belə ciddi nöqsanlar var, mühasibat fəaliyyətlərində nöqsan var, adi bir bina tikintisində nöqsan elbər və s. və ilaxılar və bəlkə də orada başqa məqamlar da var, biz bilmirik. Yəni, bununla bağlı bütün bu nöqsanların aşkar olunması onu göstərir ki, Dövlət Gömrük Komitəsinin fəaliyyətinin hesabatında və ümumiyyətlə, daha doğrusu maliyyə fəaliyyətinin ciddi şəkildə hüquq mühafizə orqanlarının müfəttişləri tərəfindən yoxlanılmasına ciddi ehtiyac var və indiki rəhbərliyin və yaxud da ki, digər rəhbərliyin vaxtında olan fəaliyyət, indiki rəhbərliyin nəyəsə göz yumub yummaması, onun dövründə mühasibatda, maliyyədə pozuntuların olub-olmamasını aşkar eləmək məncə çox yaxşı olardı və bu bir qədər belə deyək də, o insanlar ki var, səhərin göz açılmamış ölkəyə daxil olanda belə sabahınız xeyir deyəndə sizin əməkdaşlarınız o sabahınız xeyir onların burnundan gətirir. Məncə, burada bir qədər öz fəaliyyətinizə də nəzər salsanız pis olmaz. O ki, qaldı o sabahınız xeyir məsələsinə, mən onu elə belə demirəm. Mən fakta əsaslanıb deyirəm. Əməkdaşlarınızda bir qədər də etik davranış qaydalarını da öyrətsəz pis olmazdı. Bu da pulla deyil ki.